Bugünkü qonaqlarım İnsan Hüquqları Klubunun koordinatoru Rəsul Cəfərov və Azad Gənclik Təşkilatının sədri Ülvi Həsənlidir. Studiyamıza xoş gəlibsiniz. Sağ olun. Bugün Gənclər Təşkilatları Gənc Siyasi Məhbusların Hüquqlarını İctimai Müdafiə Komitəsi təsis edibdir. Bu komitənin əsas məqsədi nədən ibarətdir? Siyasi məhbuslar görmüşdük, amma gənc siyasi məhbuslar biraz qeyri adi səslənir. Adından da göründüyü kimi biz məhz bu son dövrlərdə həbs olunan gənclərin müdafiəsinə fokuslaşmışıq və ona görə də bu komitənin adını Gənc Siyasi Məhbusların Müdafiə Komitəsi qoymuşuq. Siz bilirsiniz ki, Bəxtər Hacıyev və Çapar Savlanlı barədə artıq məhkəmə hökmü ilə müvafiq olaraq 2 il, 6 ay və 2 illik deməli, azadlıqdan məhrum etmə cəzaları seçilib və digər 2 aprel aksiyası ilə bağlı həbs edilən Müsavat Gənclər Komitəsinin üzvləri, o cümlədən bir tərəf olan şəxslər, deməli, gənclər bu deməli, haqsızlığa üzləşiblər. Ona görə məhz onların sırf yaş kateqoriyasına görə və həmin şəxslərin müdafiəsinə fokuslaşdığımıza görə bu komitənin adını Gənc Siyasi Məhbusların Hüquqlarının Müdafiə Komitəsi qoymuşuq. Əsas hədəfləriniz nədir? Necə mübarizə aparacaqsınız? Bizim əsas məqsədimiz bu beynəlxalq aləmi, ictimaiyyəti, həm də yerli ictimaiyyəti məlumatlandırmaqdır. Bundan əvvəl Emin və Adnanın həbslərində biz bu fəaliyyətlə məşğul olduq və uğurlu oldu əslində. Beynəlxalq təşkilatları məlumatlandırdı, onların Azərbaycan hökumətinə təzyiqləri daha çox oldu. Və bu hazırki həbslərlə bağlı da biz qərara gəldik ki, daha çox məlumatlandırmaq. Çünki hüquqi məsələlərlə bağlı İctimai Palatanın nəzdində yaradılıb Hüquqların Müdafiə Komitəsi, onlar məşğul olurlar, vəkillər, hüquq müdafiəçiləri məşğul olurlar. Və biz gənclər də öz üstümüzə götürdük ki, daha çox cəmiyyəti məlumatlandıraq və ictimai hakimiyyəti ictimai qanaq obyektinə çevrilsin. Nə qədər təşkilat birləşibdir və indi hazırda həbsdə olan gənclərin sayı nə qədərdir? Burada deməli birləşən təşkilatların sayı 10-a qədərdir. Amma biz bugün keçirdiyimiz mətbuat konfransında da elan etdik ki, komitədə heç bir məhdudlaşdırma yoxdur. Yəni, bu müdafiə işinə qoşulmaq istəyən, öz tövbəsini vermək istəyən, istənilən deməli, siyasi və yaxud da ki, ictimai birlik, yəni siyasi məqsədlər güdməyən ictimai birliklər bu komitələrə qoşula bilərlər. Məsəl üçün, mən özüm burada deməli, sırf ictimai birliyin koordinatoru olaraq təmsil olunuram və əsasən hüquqların müdafiəsi və Ülvi bəy qeyd etdiyi kimi daha çox məlumatların ötürülməsi məsələsinə deməli, daha çox diqqət yetirirəm ki, onların həbsdən azad olunması maksimal dərəcədə tezləşsin. Ona görə də hal-hazırda 10-a qədər təşkilatdır, amma hər bir halda istənilən deməli, təşkilata, istənilən ictimai birliyə və yaxud da ki, siyasi tərəfə olan təşkilata açıqdır bu komitənin deməli, üzv olmaq üçün. O ki, qalı gənclərin sayına, burada da deməli, 10-a qədər gənclərdən söhbət gedir. Mən adlarını bayaq çəkdim, Bəxtər Hacı və Cabbar Savlanlı, o cümlədən deməli, Müsavat Gənclər Komitəsinin sədri, müavini və həmin Gənclər Komitəsinin olan digər ümumilikdə 4 nəfər və bir tərəf kimi olan 2 şəxs var, bu Ülvi Quliyev və digərin Elnur İsrafilov həmin şəxslərdə, o cümlədən ən son həbs edilən AXCP Gənclər Komitəsinin digər üzvü Elnur Məcidli. Yəni, ümumilikdə burada da ona qədər gənclərdən söhbət gedir. Amma bir Elnur Məcidliyə də cinayət işi qaldırıblar, vətənə xəyanət edir. Yox, orada deməli, cinayət işi qaldırıblar kütləvi ixtişaşlara çağırışla bağlı. Bizim bu komitənin adından onunla bağlı heç bir bəyanat olmuyor, amma istisna deyil ki, biz həmin şəxsin də müdafiəsinə qoşulacaq. Çünki məndə olan məlumata görə Elnur Məcidli həm də AXCP Gənclər Komitəsinin üzvüdür. Ona görə biz avtomatik onun deməli, müdafiəsinə qalxmış oluruq. Amma ondan qədər tutaq ki, bizim öz təşkilat İnsan Hüquqları Klubu Elnur Məcidliyə qarşı açılan cinayətlə bağlı bəyanat verir və bir mənalı şəkildə həm hüquqi, həm siyasi mənada bunu tamamilə ədalətsiz bir və qurama bir iş kimi qiymətləndirmişik. Necə qeyd edirsiniz ki, yəni siyasi mənsubiyyətindən asılı olmayaraq, haqsız olaraq həbs edilən bütün gənclərin hüquqlarını müdafiə edəcəksiniz. Amma burada yalnız iki
bir tərəf gəncdən söhbət gedir. Azərbaycanda çox salih insanlar hesab edirlər ki, onlar qanunsuz olaraq həbs ediliblər. Bunların sayı bəlkə də bu yəni məhbuat klublarında onlar bəyanat verən insanların sayı onlarladır. Bunların hüquqlarından bağlı hansı işlər görəcəksiniz? Hansı əvvəlki bax bu gün ümumiyyətlə son aylarda digər cinayətlər üzrə siyasi məqsədli cinayətlər üzrə yox, siyasi məqsədlərinə deyil, iqtisadi, digər sahələr üzrə. Bizdə yəni hər kəsə məlumdur ki, bizdə resurslar o qədər də çox deyil. Yəni resurslarımız o qədər böyük deyil. Bizdə öz fəaliyyətimizlə bağlı olan siyasi ictimai fəaliyyətlə bağlı olan həbslərinə resurslar çatdıra bilir və onların məsələlərinin, hüquqların müdafiəsində məşğul ola bilir. Ona görə də yəni hələ ki biz onunla kifayətlənməli olduq ki, ancaq indiyənə qədər ki bu siyasi ictimai son 3 ayda mitinglərlə və yaxud da virtual fəaliyyətlə bağlı olan həbslərlə bağlı biz ancaq fəaliyyət göstərəcəyik. Bundan sonra hansısa bir təkliflər və yaxud da müraciətlər olsa biz təbii ki onların da müdafiəsini birgə təşkil edə bilərik. Siz yalnız yəni mübarizə deyəndə beynəlxalq təşkilatlara müraciəti dediniz. Başqa üsullarınız, metodlarınız yoxdur mu? Bizdə indi hal-hazırda məktub kampaniyası var, mənəvi dəstək kampaniyası var. Siyasi məhbusların özlərinə və onların ailələrinə kütləvi məktub yazılma kampaniyası olacaqdır. Ondan sonra bizdə virtual kampaniyalar gedir, məktublar gedir beynəlxalq təşkilatlara. Forum keçirildi bizdə, bundan əvvəl böyük bir forum keçirildi Müsavat Partiyasının qərargahında 150-yə yaxın gənc iştirak edirdi və növbəti mərhələlərdə də ola bilər ki bu müdafiə komitəsinin iclaslarında müzakirələrdən asılı olaraq aksiyalar, flaşmoblar ola bilər olsun. Yəni tək ancaq beynəlxalq təşkilatlara müraciətlərlə məhdudlaşmayacaq bizim fəaliyyətimiz. Bir əlavə edeyim bu suala, yəni cavab olaraq, fəaliyyət geniş istiqamətlidir. Yəni biz bu günləri açıqlamışıq 3 istiqaməti, bunlardan birini Ülvi bəy qeyd etdi, daha doğrusu ikisini qeyd etdi, beynəlxalq təşkilatlara müraciətlər və məktub kampaniyası. Üçüncüsünü də mən qeyd etmək istəyirəm ki, biz İctimai Televiziya artıq bu gün müraciətin mətnini imzalamışıq və yəqin ki, bu verilişdən sonra onu göndərəcəyik. Burada iki məqsəd var. Birincisi, biz böyük ehtimalla gözləyirik ki, onlar bizə efir vaxtı verməyəcəklər. Amma efir vaxtı verməməklə biz tam qərarlıyıq ki, məhkəmə iddiası qaldıraq və məhkəmə iddiasının qaldırılması vasitəsilə də müəyyən mənada yerli deməli, ictimaiyyətin diqqətini bu məsələyə cəlb etmiş oluruq. Amma digər tədbirlər haqqında bizdə daxili görüşlərdə həmişə müzakirələr var və hər hansı bir aksiyamı və yaxud da ki flash mob və yaxud da ki digər xarakterli bir tədbirlər barədə biz qabaqcadan mətbuata xəbər edəcəyik. Siz məqsədinizə çata biləcəyinizmi? Yəni bu metod və üsullarla mübarizə ilə? Biz inanırsınızmı? Təbii ki inanırıq. Çünki ən azı bundan əvvəl də nəticə olubdur. Eminlə Adnana Eminə 2 il 6 ay, Adnana 2 il həbs vermişlər, ancaq onlar 1 il və 1 il 3 ay təxminən həbsdə oldular, ondan sonra çıxdılar. Yəni beynəlxalq təzyiqlərin və yerli, bizim öz yerli ictimaiyyətin təzyiqlərindən yəni, nəticəsi oldu, ən azı 2 il 6 ay həbs olmalıdır. Biz inanırıq ki, Bəxtiyar Acıyevdə, Cabbar Savalanlıda və digər hal-hazırda haqqında məhkəmə qərarı olmayan siyasi həbsdə olan siyasi fəallarda yəni tam olaraq həbsdə olmayacaqlar, tezliklə çıxacaqlar. Siz hesab edirsiniz ki, bax bu üsullarla bir kəsi həbsdən azad etdilər, bir il qalandan sonra, iki il qalandan sonra və ilə xıra. Yəni hədəfinizə çatırsınız mı bundan? Çünki deyək ki, Adnan Hacızadə və Emin Milli həbsdən çıxandan sonra Cabbar Savalanlı narkotiklə İttiham elədilər, həbs elədilər. Bəxtiyar Hacıyev isə hərbi xidmətdən, əsgəri çalışdan yayılma ittiham ilə, yəni ittiham elədilər, həbs elədilər. Yəni bu hədəfdir mi ki, bir nəfər həbsdən azad etsin? Bu qısa müddətli hədəfdir. Siz tamamilə doğru deyirsiniz ki, görünür ki, gənclər və gənclər təşkilatları hansısa məqamda müəyyən boşluqlar buraxıblar.
bu davamiyyətin, yəni həbslərin davamlı olmağının qarşısını alınmasını ilə bağlı ciddi bir tədbirlər görməyiblər. Və yaxud da ki, tədbirlər olubsa da bunlar kifayət edici tərzdə olmayıb. Ona görə də tutaq ki, biz Emin'dən adından adınca görə onların həbsindən sonra da həbslər başladı. Amma qısa müddətdə hədəf kimi biz hesab edirik ki, bu da az iş deyil. Yəni 2 il, 6 ay və yaxud 2 il məhbəsdə olmaqdansa bunu biz maksimal dərəcədə azalda biliriksə və buna nail ola biləcəksə, bu qısa müddətdə hədəfimizə nail olmaqdır. Amma paralel olaraq biz demək olar həftədə 2 dəfə, 3 dəfə görüşürük və bu çox maraqlı bir məsələdir ki, strateji məqsəd qoyaraq gələcəkdə bu tip həbslərin qarşısını almağa nail olmaq istəyirik. Onu da hansı formalarda olacaq, bu biraz belə deyək, mürəkkəb məsələdir. Çünki bu geniş müzakirə olması, konkret uzun müddətli planlaşdırma və konkret uzun müddətli strategiya müəyyən edilməsini tələb edir. Hesab edirəm ki, bunun üstündə biz gənc siyasi məhbusların hüquqlarının müdafiə komitəsi olaraq yaxın müddətdə işləyəcək. Çox sağ olun studiyamıza gəldiyinizə görə. Bugünkü qonaqların İnsan Hüquqları Klubunun koordinatoru Rəsul Cəfərov və Azad Gənclik Təşkilatının sədri Ülvi Həsənli idi. Sağ olun.